Salam hörmətli tamaşaçılarımız. Muğan TV-nin efirində günün əsas xəbər buraxılışını istəyirsiniz. Əvvəlcə başlıqlara nəzər salaq. Azərbaycan Xarici İşlər Nazirliyinin sözcüsü ermənilərin Laçında törətdiyi vandalizmlə bağlı paylaşım elədi. Şabrandakı yanğının söndürülməsinə amfibiya təyyarəsi də cəlb olunub. Dövlət Sərhəd Xidmətinin generalı Qazaxın 7 kəndi ilə bağlı məsələ delimitasiya mövzusudur. Səhiyyə Nazirliyi əhaliyə müraciət edib. Gənclik metro stansiyası Qarabağın oyununa görə gücləndirilmiş iş rejiminə keçəcək. Artilleriya atəşinin ustaları müsabiqəsində gecə atışları icra olunub. Dövlət yol polisi Qarabağ-Viktoriya oyunu ilə bağlı azarkeşlərə müraciət edib. Ermənistanda matəm elan olunacaq. Suriyadan Türkiyə ərazisinə 6 raket atılıb. Türkiyə və Ukrayna müdafiə nazirləri arasında telefon danışığı baş tutub. İndi isə daha ətraflı Azərbaycan Xarici İşlər Nazirliyinin sözcüsü Leyla Abdullayeva ermənilərin Laçında törətdiyi vandalizm haqqları ilə bağlı paylaşım eləyib. Sujetə baxaq. Azərbaycan Xarici İşlər Nazirliyi ermənilərin Laçın şəhəri Zabux və Sus kəndlərində meşələri yandırmasına münasibət bildirib. Bu barədə Nazirliyin sözcüsü Leyla Abdullayeva Twitter səhifəsində yazıb. Görün, Laçın şəhəri Zabux və Sus kəndlərində qanunsuz erməni köçkünləri ərazini tərk edərkən ətrafda nələr qalır? Evlər dağıdılır, yandırılır, meşələr yanır, flora və faunaya ciddi ziyan dəyir, infrastruktur obyektləri dağıdılır. Ermənistan sülhə belə hazırlaşır, Abdullayeva paylaşımında belə qeyd edib. Bəli, sujetə də baxdıq və ötən gündə bunu biz bildirmişdik, bu barədə sujet hazırlamışdıq. Laçını tərk eləyən Zabux kəndini və Sus kəndini tərk eləyən ermənilər vandal əməllərini bir yana, bir kənara qoymurlar və orada evləri yandırırlar, əraziləri yandırırlar, infrastruktura ziyan vurmağa çalışırlar, işıq dirəklərini aşırdırlar, meşələrə od vururlar və bu da onların xislətindən xəbər verir. Baxmayaraq ki, onlara əvvəlcədən vaxt verilib, bildirilir. Və baxmayaraq ki, özgənin torpağında işğal edilmiş ərazidə 30 ilə yaxın bunlar yaşayıblar qanunsuz şəkildə. Ancaq buna baxmayaraq, bir təşəkkür əvəzinə, əksinə ziyan vuraraq rayonu tərk edirlər və belə deyək, öz qəzəblərini bu şəkildə bildirməyə çalışırlar. Efirimiz davam edir. Şabranda baş verən yanğının söndürülməsi üçün amfibiya təyyarəsi havaya qaldırılıb. Sujetə baxaq. Şabran rayonunda baş vermiş yanğının söndürülməsi tədbirləri davam etdirilir. Hazırda rayonun Zörhamı kəndində güclü küləklə müşahidə olunan yanğının operativ söndürülməsi işlərinə Fövqəladə Hallar Nazirliyinin aviasiya dəstəsinin PY-200ÇS amfibiya təyyarəsi də cəlb olunub. Bu barədə Fövqəladə Hallar Nazirliyinə məlumat verilib. Qeyd edək ki, dünən günorta saatlarından etibarən Şabran rayonunda baş vermiş yanğınların söndürülməsində Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə və Xüsusi Riskli Xilas Etmə Xidmətlərinin Şimal Regional Mərkəzinin qüvvələri, o cümlədən Nazirliyin aviasiya dəstəsinin helikopteri iştirak edir. Bəli, sujetdə də gördük ki, artıq çox geniş bir ərazi yanıb və yanğın çox böyük bir ərazini öz ağuşuna alıb. Ona görə də Fövqəladə Hallar Nazirliyinin həm helikopterləri, həm müxtəlif briqadaları, həmçinin nəhayətdə amfibiya təyyarəsi də havaya qaldırılıb, əraziyə cəlb olunub, yanğının söndürülməsinə cəlb olunub və ümid edirik ki, qısa bir zamanda yanğının söndürülməsinə müvəffəq olarlar. Dövlət Sərhəd Xidmətinin generalı Qazaxın 7 kəndinin qaytarılması ilə bağlı açıqlama verib. O bildirib ki, bu delimitasiya məsələsidir. Qazaxın 7 kəndi ilə bağlı məsələ delimitasiya mövzusudur. Dövlət Sərhəd Xidməti delimitasiya üzrə müvafiq komissiyada fəaliyyət göstərir. Bunu Dövlət Sərhəd Xidmətinin aparat rəhbəri general-mayor Elçin İbrahimov bugün keçirilən mətbuat konfransında deyib. O bildirib ki, delimitasiya işi başa çatdıqdan sonra demarkasiya işləri həyata keçiriləcək. Daha sonra bütün məsələlərdə olduğu kimi bu məsələ ilə əlaqədar da Dövlət Sərhəd Xidmətinin qarşısında qoyulacaq tapşırıqlar uğurla yerinə yetiriləcək. Muğan TV-yə baxırsınız. Səhiyyə Nazirliyi əhaliyə müraciət edib. Sujetə baxaq.
Səhiyyə Nazirliyi əhaliyə müraciət edib. Nazirliyin mütəxəssis eksperti Günay İsmailova deyib ki, sınaqdan keçirilmiş virustan qorunma yolları dəyişməz olaraq qalır. O bildirib ki, ilk növbədə qapalı məkanlarda ictimai nəqliyyatda tibbi maskalardan düzgün istifadə, otaqları tez-tez havalandırmaq, insanların sıx toplaşdığı yerlərdə iştirakı minimuma indirmək, sosial məsafəni gözləmək, əl və tənəffüs gigiyena qaydalarına əməl etmək vacibdir. Məlumdur ki, koronavirus infeksiyası ağırlığına görə müxtəlif formalarda keçə bilər. Asimptomatikdən çox ağır dərəcəyə qədər irəliləyə bilər. Sübut olunub ki, xroniki xəstəliklərdən əziyyət çəkənlər və yaşı 65-dən yuxarı olan şəxslər üçün koronavirus infeksiyası daha təhlükəlidir. Ümumiyyətlə, bütün xroniki xəstəlikləri olanlar üçün koronavirus infeksiyası təhlükəlidir. Ona görə də bu qrupda olanlar səhhətlərinə qarşı xüsusi diqqətli olmalı və daha ciddi profilaktik tədbirlər görməlidirlər. Belə ki, yaşı 65-dən yuxarı risk qrupuna daxil olanların səhhətində hər hansı şübhəli bir hal baş verərsə, mütləq həkimlə əlaqə saxlamaları vacibdir, deyə İsmailova əlavə edib. Bəli, sujetə də baxdıq. Orada bildirilir ki, son günlər koronavirus infeksiyasının mütəmadi şəkildə geniş yayılması mövcuddur. Növbəti dalğanın baş verməməsi üçün insanların maksimum şəkildə gigiyena qaydalarına riayət eləməsi, məsafə saxlaması, tibbi maskadan istifadə eləməsi, xüsusilə qapalı məkanlarda tibbi maskadan istifadə eləməsi, həmçinin insanların sıx yerləşdiyi, sıxlığı olan ərazilərdə insanların kompakt dayandığı yığılması, çıxdığı ərazilərdə maksimum şəkildə çalışmaq lazımdır ki, bir qədər daha uzaq olmaq, insanların sıxlığı olan ərazilərdə, sıxlığı olan yerlərdə maksimum az dayanmaq və dərhal oradan maksimum şəkildə tez, əgər hər hansı bir kəsin bir işi varsa, hər hansı bir nəyinəsə bağlı gedibsə, tez bir zamanda oradan uzaqlaşmaq və həmçinin tibbi maskadan istifadə etmək tövsiyə olunur vətəndaşlara. Odur ki, özümüzü qoruyaq. Efirimiz isə davam eləyir. Gənclik metro stansiyası sabah baş tutacaq Qarabağ-Viktoriya maçına görə gücləndirilmiş iş rejimində çalışacaq. Qarabağ futbol klubunun UEFA Çempionlar Liqasının play-off mərhələsindəki keçirəcəyi beynəlxalq oyundan əlaqədar Bakı metropoliteninin gənclik stansiyası sabah maçın başlama vaxt ərəfəsindən gücləndirilmiş iş rejiminə keçəcək. Bu barədə səhmdar cəmiyyət məlumat yayıb. Tofiq Bəhramov adına Respublika stadionunda keçiriləcək kütləvi tədbirlərdən bağlı Bakı metropoliteninin əməliyyat planına uyğun olaraq saat 20:45-də başlayacaq qarşılaşmaya yollanacaq sərnişinlərin rahatlığını və təhlükəsizliyini təmin etmək məqsədi ilə bu stansiyaya növbətçilik cədvəli üzrə əlavə işçi qüvvəsi ayrılacaq. Həmçinin Nərmanov və 28 may stansiyalarında da ehtiyat tədbirlər diqqətdə saxlanılacaq. Müvafiq nəzarət mexanizmləri tətbiq olunacaq. Ümumən, gün ərzində qatarlar yay qrafikinin iş günləri cədvəlinə uyğun olaraq hərəkət eləyəcək. Futbol oyununa azarkeş marağını nəzərə alaraq görüş yekunlaşdıqdan sonra sərnişinlərin təhlükəsiz və rahat daşınması üçün əlavə tədbirlər görüləcək. Ehtiyac yarandığı halda əlavə qatarlar reysə buraxılacaq. Göründüyü kimi Qarabağın oyununa çox böyük maraq var, xüsusilə play-off mərhələsidir. Ona görə də yəqin ki, çox böyük azarkeş kütləsi olacaq, stadion axını olacaq. Ona görə də metropoliten əvvəlcədən belə deyək, gücləndirilmiş iş rejiminə keçir, qabaqlayıcı tədbirlər görür. Həmçinin orada bildirilir ki, digər stansiyalarda da 28 may stansiyasında da əlavə tədbirlər görüləcək. Dövlət Sərhəd Xidməti isə məlumat yayıb, bildirilib ki, narkotiklərin Azərbaycan ərazisinə keçirilməsinə cəhd olan əsas sərhəd zolağı İran-Azərbaycan sərhədində yerləşir. Sujetə baxaq. Azərbaycan dünya narkotacirlərinin marşrutunda yerləşən ölkələrdən biridir. Narkotiklərin ölkəyə keçirilməsi hallarına cəhdlər daha çox İranla dövlət sərhədində qeydə alınır. Bunu Dövlət Sərhəd Xidməti rəisinin mavini general-leytenant Abbas Xəllov bugün keçirilən mətbuat konfransında deyib. O bildirib ki, Dövlət Sərhəd Xidməti tərəfindən ictimaiyyətə zaman-zaman narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxslər tərəfindən sərhəd nariyyatlarına silahın tətbiq olunmasına dair faktlar çatdırılır. General-leytenant söyləyib ki, torpaqlarımız işğal altında olan zaman Cəbrayıl rayonu istiqamətindəki dövlət sərhədindən narkotik vasitələrin daşınması işlərindən aktiv şəkildə istifadə olunurdu. Ancaq ərazilərimizi işğaldan azad etdikdən sonra da biz bu istiqamətdə çox böyük işlər görmüşük. Lakin buna baxmayaraq bu qüvvələr oradan yenə də istifadə eləmək niyyətindədirlər. Hazırda həmin ərazilərdə dövlət sərhədlərinin mühafizəsi ən yüksək səviyyədə təşkil olunur. Bugün sərhədçilərimiz vətənimizin keşiyində ayıq-sayıq dayanırlar. Statın sonu.
Bəli, sujetdən də göründüyü kimi biz bunu ötən buraxılışlarımızda da vurgulamışdıq. İşğal dövründə Azərbaycanın işğal olmuş ərazilərində Ermənistanın belə deyək qondarma rejimin belə deyək hakimiyyəti dövründə orada İrandan çox böyük narkotrafik qurulmuşdu. Milyardlarla dollardan, Amerika dollarından gedir söhbət. Məhz İran ərazisindən həmin narkotacirlər, həmin o narko şəbəkə mən deyərdim, həmin ərazidən Azərbaycanın işğal olmuş ərazilərindən Cəbrayıldan və s. digər ərazilərdən Zəngilandan keçməklə böyük bir narkotrafik qurmuşdular. Lakin Azərbaycan öz torpaqlarını azad edib, işğaldan azad olunmuş torpaqlarda yeni infrastruktur qurulur, yeni sistemlər işə salınır. Xüsusilə sərhədlərin mühafizəsi istiqamətində orada dövlət sərhəd xidmətinin zastavaları və digər bölmələri yerləşdirilir, sərhəd dəstələri yerləşdirilir. Ona görə də indi də belə bir cəhdlər olmasına baxmayaraq dövlət sərhəd xidmətinin sərhədçiləri və sərhəd qoşunlarının müvafiq bölmələri, həmçinin digər zastavalarda yerləşən digər bölmələri daim vəziyyəti nəzarət altında saxlamağa çalışır. Artilleriya atəşinin ustaları müsabiqəsində isə gecə atışları yerinə yetirilib. Beynəlxalq ordu oyunları 2022 yarışları çərçivəsində Qazaxıstanın Otar şəhərində keçirilən artilleriya atəşinin ustaları müsabiqəsinin növbəti mərhələsində tapşırıqlar icra edilib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan, Qazaxıstan, Belarus, Ermənistan, Qırğızıstan, Rusiya, Tacikistan, Venezuela və Zimbabwe komandalarının iştirak elədiyi müsabiqənin növbəti mərhələsində tapşırıqlar gecə vaxtı yerinə yetirilib. Bu mərhələdə komandalar zirehli döyüş maşınlarında gecə görmə cihazlarından istifadə eləməklə marşrut üzrə müxtəlif maneələri dəf eləyib, həmçinin işıqlandırılan hədəflərə min atanlar, qumbar atanlar və avtomatlardan atəş açıblar. Artilleriyaçılarımız bu mərhələdə də bütün hədəfləri sərrast atəşlə məhv eləyib. Mərhələnin nəticələrinə görə Qazaxıstan 1-ci, Azərbaycan 2-ci, Rusiya artilleriyaçıları isə 3-cü yerdə qərarlaşıb. Biz də artilleriyaçılarımıza müsabiqədə iştirak edən heyətimizə uğurlar arzulayırıq. Ümid edirik ki, gözəl nəticələr qazanaraq vətənə geri qayıdacaqlar. Efirimiz isə davam eləyir. Dövlət Yol Patrul Xidməti Qarabağ Viktoriya oyunu ilə bağlı azarkeşlərə müraciət eləyib. Sujetə baxaq. Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi Qarabağ Viktoriya oyunu ilə bağlı vətəndaşlara müraciət eləyib. Avqustun 17-sində UEFA Çempionlar Liqasının play-off mərhələsinin ilk oyununda Azərbaycan çempionu Qarabağ Çexiyanın Viktoriya komandası ilə Bakıda Tofiq Bəhrimov adına Respublika stadionunda saat 20:45-də qarşılaşacaq. Əvvəlcədən doğma komandamız Qarabağ klubuna uğurlar arzulayırıq. Bildiyiniz kimi Tofiq Bəhrimov adına Respublika stadionu ictimai nəqliyyat üçün əlverişlidir. Belə ki, ərazidə metronun gənclik stansiyasının olması avtobusların hərəkəti üçün tam şəraitin yaradılması üçün nəqliyyat ehtiyaclarını ödəyir. Komandamızın oyununa baxmağa gələn paytaxt sakinlərindən azarkeşlərdən xahiş edirik ki, həmin ərazidə əsasən ictimai nəqliyyatdan istifadə eləsinlər. Nəzərə alaq ki, yollardakı hər hansı bir hərəkət sıxlığının yaranması həmin ərazidən istifadə edən vətəndaşlara maneçilik törədə bilər. Bu isə zərurət yarandığı təqdirdə Tofiq Bəhrimov adına Respublika stadionuna paralel və kəsişən küçələrdə hərəkət istiqamətlərinin dəyişdirilməsinə və müvəqqəti bağlanmasında zərurət yarada bilər. Bir daha ictimai nəqliyyata üstünlük verməyi və oyunun keçirildiyi əraziyə bir saat əvvəlcədən gəlməyi tövsiyə eləyirik deyə mətndə vurgulanır. Muğan TV-yə baxırsınız. Azərbaycanda 40-dan çox ağacın kəsilməsi ilə bağlı cinayət işi açılıb. Sujetə baxaq. Azərbaycanda 40-dan çox ağacın kəsilməsinə görə cinayət işi başlanılıb. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilib. Belə ki, Baş Prokurorluqda aparılmış araşdırmalardan İsmayıllı rayonunun Tircan kəndində və Ağdam rayonunun Qaradağlı kəndində bələdiyyəyə məxsus torpaq sahələrində meşə fonduna daxil olmayan, həmçinin Lənkəran regional meşə təsərrüfatı mərkəzinin Lerik rayonu ərazisində yerləşən Vizəzəmin meşəbəyliyində meşə fonduna daxil olan müxtəlif cinsli və diametrli 40-dan çox ağacın qanunsuz kəsilməsi nəticəsində ekosistemə ümumilikdə 6.000 manat məbləğində maddi ziyanın dəyməsi müəyyən olunub. Qeyd olunan faktlara görə Cinayət Məcəlləsinin 259.1-ci maddələrinə uyğun olaraq ağacların, kolların və ya digər yaşıllıqların, eləcə də meşə fonduna daxil olmayan ağacların, kolların və ya digər yaşıllıqların qanunsuz kəsilməsi, xeyli miqdarda ziyan vurduqda maddəsi ilə cinayət işləri başlanaraq istintaqın aparılması üçün aidiyyatı üzrə daxili işlər orqanlarına göndərilib.
Çox təəssüf ki, Azərbaycanda belə hallar mövcuddur. Xüsusilə bir sıra tikinti şirkətləri hər hansı bir ərazini belə deyək ki, özəlləşdirdikdən sonra orada yerləşən mən deyərdim ki, 50-100 yaşında olan hətta ağacları kəsirlər. Orada hər hansı bir belə deyək tikinti işləri aparılmaq üçün və yaxud deyək hər hansı bir binanın inşası üçün bu yol verilməzdir. Çünki ölkə rəhbərliyi səviyyəsində bu bildirilib ki, Azərbaycanda yaşıllıqlar qorunmalıdır, flora və fauna qorunmalıdır, təbiət qorunmalıdır və digər hətta bir sıra təbiət qoruqları var, bir sıra müddəalar var ki, müəyyən ağac növləri var ki, çox belə deyək, demək olar ki, qırmızı kitaba düşmüş ağaclarda onlara xüsusi diqqət olmalıdır və digər ərazilərdə hansı ki, belə deyək, insanların gündəlik gəlib keçdiyi və yaxud yaşadığı ərazilərdə olan ağacları da kəsmək qəti qadağandır. Yalnız və yalnız o zaman o ağaclar kəsilə bilər ki, hər hansı belə deyək bir çürümüş vəziyyətdə olsun, qəzalı vəziyyətdə olsun, orada ağacın aşma təhlükəsi olsun və yaxud küləkli havada aşma təhlükəsi olsun. Bax bu zaman o ağacların kəsilməsi üçün müvafiq qurumlardan icazə aldıqdan sonra o qurumların nümayəndələrinin iştirakı ilə həmin ağacları oradan kəsmək olar, budamaq olar və yaxud bir hissəsini kəsmək olar və s. Amma hazırki vəziyyətdə hər kim belə deyək bir qədər kobud desək, aldığı özəlləşdirdiyi ərazidə və yaxud heç özəlləşdirmədiyi ərazidə hansısa yolla belə deyək ora belə deyək ələ keçiribsə və yaxud orada başlayıbsa hər hansı bir fəaliyyətə, oradakı ağacları kəsmək bu yol verilməz bir haldır və düşünmək lazımdır ki, bu bir neçə 10 il yaşı olan ağacları kəsəndən sonra orada yenidən ağac əksələr neçə il lazımdır ki, həmin ağaclar yenidən həmin səviyyəyə gəlib çatsın. Dünya xəbərlərinə keçid alırıq. Ermənistanda matəm elan olunacaq. Sujetə baxaq. Ermənistanın paytaxtı İrəvan şəhərindəki Sarmalı ticarət mərkəzində baş vermiş partlayışla əlaqədar hökumət matəm günü elan edəcək. Bu barədə Nazirlər Kabinetinin mətbuat xidmətindən bildirilib. Qeyd olunub ki, matəm gününün vaxtı axtarış xilas etmə işləri başa çatdıqdan sonra müəyyən olunacaq. Xatırladaq ki, avqustun 15-də Sarmalı ticarət mərkəzində partlayış baş verib. Hadisə nəticəsində ölənlərin sayı 16-ya çatıb. Efirimiz davam edir. Rusiyadan Türkiyəyə S-400 Zenit raket komplekslərinin ikinci divizyonunun verilməsi üzrə icraat başlanılıb. Sujetə baxaq. Rusiyadan Türkiyəyə S-400 Zenit raket komplekslərinin ikinci alayının tədarükü ilə bağlı müqavilə imzalanıb. Müqavilə çərçivəsində sistemin ayrı-ayrı komponentlərinin istehsalının lokalizasiyası nəzərdə tutulur. Bu barədə Rusiyanın hərbi texnika əməkdaşlığı üzrə Federal Xidmətinin direktoru Dimitri Şugayev məlumat verib. O, müqavilənin nə zaman imzaladığını açıqlamayıb. Şugayev hazırda bu müqavilənin icrasının həyata keçirildiyini bildirib. Xeyirli uğurlu olsun deyirik. S-400 Zenit raket kompleksləri müasir hava hücumuna müdafiə sistemləri arasında ən yaxşılardan hesab olunur və Türkiyə S-400 Zenit raket komplekslərinin alınması ilə bağlı Rusiya ilə müqavilə bağladıqdan sonra ABŞ-ın və NATO-nun çox böyük təzyiqləri ilə üzləşdi. Xüsusilə ABŞ bildirdi ki, 8 NATO dövlətinin birgə iştirakı ilə hazırlanan və Türkiyənin də payı olan F-35 çox məqsədli döyüş təyyarələrinin verilməsini Türkiyəyə verilməsini ləngidəcək və ümumiyyətlə verməyəcək və nəhayətdə də artıq 2018-də səfirləmirəmsə təhvil verməli idi, 2019-cu ilə qədər təhvil verilməli idi. Ancaq Türkiyəyə indiyə qədər F-35 döyüş təyyarələri verilməyib. Türkiyə bunun əvəzində isə Amerika Birləşmiş Ştatlarından bir neçə partiya F-16 modelləşdirilmiş F-16 döyüş təyyarələrini istəyir, satışını gerçəkləşdirilməsini istəyir, almaq istəyir həmin döyüş təyyarələrini və hətta Türkiyə S-400 Zenit raket komplekslərini almaq deyərkən ABŞ artıq həmin vaxt təlaşa düşmüşdü və bildirmişdi ki, əvvəllər Türkiyəyə satmaq istəmədiyi və ya çox baha qiymətə təklif elədiyi Patriot Zenit raket komplekslərini, hava hücumundan müdafiə sistemlərini daha güzəştli şərtlərlə təklif eləmişdi Türkiyəyə. Türkiyə isə nəhayətdə bildirmişdi ki, artıq müqavilə imzalanıb və Rusiyadan 4 divizyon səhv eləmirəmsə Zenit raket kompleksi, S-400 Zenit raket kompleksi alınacaq və artıq növbəti divizyon da Türkiyəyə təhvil veriləcək. Suriyadan Türkiyə ərazisinə 6 raket atılıb.
Gaziantep'in Karkamış ərazisine raketli hücum olub. Muğan TV xəbər verir ki, PKK-YPG terror qruplaşmasının üzvləri Suriyadan Gaziantep'e 6 raket atıblar. Raketler boş əraziyə düşüb, karşı tərəfə adekvat cevap verilib. İnsanların küçüyə çıxması isə məhdudlaşdırılıb. Bəli, daha sonra Türkiye'nin Milli Müdafiə Naziri Hulusi Akar veya Türkiye'nin Cumhurbaşkanı, Türkiye Prezidenti Recep Tayyip Erdoğan bildirirler ki, Türkiye sərhəd yani bölgelerde hərbi sistem, hərbi nəzarət hökm sürdürməyə çalışır. Lakin bax, belə halları görürük ki, Türkiye ərazisinə həmin ərazilərdən raket atılır. Suriyadan, İraqdan, PKK, YPG, PYD terror təşkilatlarının birgə səyləri nəticəsində, dırnaqarası səyləri nəticəsində Türkiye'ye karşı bax belə təcavüz hallarını görürük. Ona göre de Türk ordusunun bölgede keçirdiği ard-arda antiterror əməliyyatlarını başa düşmək olar ve bu başa düşüləndir. Bunu anlayışla karşılamaq lazımdır. Xüsusilə onun həm sərhəd olduğu dövlətler, hansı ki özü eğer öz ərazisində sabitliyi bərpa eləyə bilmirsə ve onun ərazisində olan her hansı bir qüvvələr, qruplaşmalar və yaxud terror təşkilatları, məskən salmış terror təşkilatları digər bir dövlətin, suveren bir dövlətin ərazisinə her hansı bir raket zərbəsi indirir veyahut terror aktı törədirsə veyahut orada her hansı bir deyək ki təxribata əl atırsa təbii ki həmin dövlətin özünü müdafiə eləmək hüququ var və nəzərə alsaq ki Türkiyənin Suriyə ilə səhv eləmirəmsə 832 kilometr dövlət sərhədi var. Bu balaca bir sərhəd deyil, çox böyük bir ərazinə xat edir. Ona görə də bu ərazilərin təhlükəsini təmin eləmək üçün bir müddət əvvəl Türkiyə təhlükəsiz zona hətta adlandırmışdı bu belə deyək proyekt layihəni və bildirmişdi ki artıq orada da işlər tamamlanmaq üzrədir. Və Türkiyə öz sərhədində sabitlik, təhlükəsizlik istəyir, öz vətəndaşlarının təhlükəsizliyini təmin etmək üçün zaman-zaman bölgədə İraqla sərhəddə, Suriyə ilə sərhəddə, hətta bəzən Liviya ilə sərhəddə antiterror əməliyyatları həyata keçirir və lazım olanda geniş miqyaslı əməliyyatlar, lazım olanda kiçik taktik qruplarla əməliyyatlar keçirir və öz ölkəsinin sərhədlərini, həmçinin vətəndaşlarının təhlükəsizliyini təmin etmək üçün əlindən gələni eləyir. Efirimiz isə davam edir. Türkiyə və Ukraynanın müdafiə nazirləri arasında telefon danışığı baş tutub. Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akarla Ukraynalı əmkarı Aleksey Reznikov arasında telefon danışığı olub. Muğan TV xəbər verir ki, bu barədə Türkiyənin Milli Müdafiə Nazirliyindən bildirilib. Qeyd olunub ki, tərəflər Ukraynadakı son durumu, o cümlədən taxıl ixracını müzakirə ediblər. Akar Türkiyənin bundan sonra da öhdəsinə düşəni icra edəcəyini vurğulayıb. İdman xəbərlərinə keçid alırıq. Azərbaycanın İslamiyada'da qazandığı medalların sayı 68-ə çatıb. Sujetə baxaq. Türkiyənin Konya şəhərində keçirilən 5-ci İslam Həmrəliyi oyunlarının 11-ci yarış günündən sonra Azərbaycanın aktivindəki medalların sayı 68-ə yüksəlib. Medalların 20-si qızıl, 27-si gümüş, 21-i isə bürünc əyarlıdır. Bu nəticə ilə Azərbaycan iştirakçı ölkələrin ümumi sıralamasında 4-cü pillədə qərarlaşıb. Biz de İslamiyada'da iştirak edilen idmançılarımıza uğurlar arzulayırıq. Çok güzel bir neticedir ve 68 medal kazanmak hakikaten güzel bir uğurdur. Orada müxtəlif dövlətlerin təbii ki idmançıları iştirak edilir. Kifayet kadar potensial güclü rəqiblər var. Həm komanda mübarizəsi şəklində, həm də belə deyək ki, fərdi fəaliyyətdə olan digər idman növləri üzrə. Ona göre de idmançılarımızın belə gözəl nəticə kazanması elbette ki sevindiricidir ve Azərbaycanda idmanın digər müxtəlif növlərinin necə inkişafı etməsinin və inkişaf dinamikasının hansı sürətlə artmasının göstəricisidir. Sonda hava haqqında məlumata nəzər salaq. Azərbaycanda sabaha gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata əsasən avqustun 17-sində Bakıda və Abşeron yarımadasında hava yağmursuz olacaq. Mülayim cənub-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 24-28, gündüz 34-39 dərəcə isti olacaq. Bakıda gecə 25-27, gündüz 37-39 dərəcə isti olacaq. Abşeron çimərliklərində gözlənilən hava şəraitinə gəlincə mülayim cənub-şərq küləyi əsəcək. Azərbaycan rayonlarında hava əsasən yağmursuz olacaq. Şərq küləyi ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 22-26, gündüz 35-40 dərəcə, bəzi yerlərdə 41-42 dərəcə isti olacaq. Belə əziz izləyicilərimiz, bugünlük sizə çatdıracaqlarımız bu qədər. Özünüzdən müğayət olun. Hələlik.